Salam, axşamınız xeyir olsun hörmətli məclis iştirakçıları. Hamınız xoş gəlmisiniz. Hamınıza, subaylarınıza arzu edirəm, subaylarda toy görəsiniz. Və siz bugün Terçeylər ailəsinin yeganə övladı Abdullah bəy üçün qurulmuş bu gözəl toy məclisi mən Fərad müəllimə həvalə edirəm. Xoş gəlmisiniz bir daha Fərad müəllim, buyur. Bu da sizə uzunlar. Çox sağ olun. Дорогие гости, музыкальный гость сегодняшней свадьбы под главой Самеда Гугайта, ансамбль «Дружба». Eşk olsun, təbrik eləyirəm, can sağlığı, uzun ömür, ailə səadəti, xoşbəxtlik arzulayıram, buyurun. Eşk olsun.
sağ olun. Çok sağ olun. Sağ ol Fərəd müəllim. Allah razı olsun, bəxt edək, bəxt edək buraya. Zaman dönə ki, qəbəyək, hazır olun. Razı olsun, xızan kubat yox. Sağ olun. Təbrik olun, hocam, xoşbəxt edək. We'll be right back.
وصلت عقول هبولم بس اتن سكر كولم كيو قو قرو امن قول ادو يبتر امن مغاق وطني شدق بلي قولارو امن مغاق وطني رنتي بجود نوارو رشون مخيري يوجيب امن مغو دير امن رشون مخدر اتوجيب امن مغو دير امن رشون مخيري Ferhat Malim, bugün Abdullah'ın yedi kardeş bir bacıyız biz. Mən təbrik edirəm Abdullahı. Allah xoşbəxt eləsin. Qoşa yaşasınlar. Xoşbəxt olsunlar. Təbrik edirəm, xoşbəxt edirik. Ya Rabbin həmişə ani və yatı ruh xarik, mujrat olsa mehriban ol, çevirik. Adı xoşbəxt edirik. Oca xoşbəxt edirik. Təbrik edirəm, xoşbəxt edirik. تبریک روشن خوشبخت ریگی Thank you.
Çok sağ olun. Allah razı olsun. Allah mehribançılığı hayat normasına çevirmeyle geleceğde birbirinize ümit, arka ve sevinç şirinliği yaşadasınız. İndi ise hayat insana bir ömür verir. Bu ömrün zirvesi bazen yüksek, aksakal, ağbirçek zirvesine ucalır. Bazen de amansız ecel insanı vaxtsız bu dünyadan köçeliyir. Ancak benim qeyd etdiyim insan yaşa dolsa da qocalmayıb. Hayatı dərk eləyən, ağı qaradan, istili soyuqdan, pisi yaxşıdan seçməklə atanın qoyub getdiyi irsə, öz qeyrət namus çırağını yandırmaqla ailədə, nəsildə, ağsaqqal zirvəsini ucaldan mənim də dostum və bu ailənin hörmətlisi ağsaqqalı Purtiyə Məhəmməd qardaşdır. Mən onu nişanlısı Pidmat xanımla birgə təbrik eləyirəm, göz aydınlığı verirəm, oğul evladı Nurullahı Tahirə ilə birgə alqışlayıram, qız balalarından Bikə Rəşidlə, Nərminə Şahinlə, Əminə Məhəmmədlə ailəvi rəsiyyədadırlar, təbrik eləyiblər, hədiyələrini göndəriblər, təşəkkür eləyirəm. Havvanı Yaşarla birgə alqışlayıram və Nurullahın ailə həyatında mən qızı xatın ailəlidir aydınla, lakin onlar da üzülü səhəbə görə iştirak eləmirlər, rəsiyyədadırlar. Elə bu yaxın günlərdə də məndən sol tərəfdə dayanan bu cavan oğlan da gedib Rusiyanın şirinliyini görüb, gəzib gəlib, Allah müharibəni, odu, alovu tezliklə dayandırsın, qoy xalqlarımız sülh, əmnamanlıq şəraitində yaşasın və Nurullahın oğlu dəyərli, ziyalıdır, müəllimdir, onu da alqışlayırıq, gələcəkdə baba deyirik onun toyunu görsün. Necə olar? Eşq olsun! Təbrik görüşünə. Ya xoşbəxtləri al. Alas. Azı soy canı mağara qurmuşdu qismət ki uyuqi. Xoşbəxtləri yəgi. Sağ ol. Adu, mətənət. Təbrik görüşün bax. Xoşbəxtləri yəgi. Alas bəxtəlik yəgi mücə. Çadaq xər ki yəgi Allah. Axşamınız xeyir olsun. Abdullah mənim qohumu olmaqla yanaşı həm dostum, qonşum və 11 illik sinif yollaşımdır. İnsan öz doğmasına nə arz edə bilər? Xoşbəxtlik, gözəl ailə səadəti, uzun ömür, can sağlığı. Xoşbəxt ol həmişə. Mən bəyimizin valideynlərindən bir yerdə onların bibilərinə göz aydınlığı verirəm. Hörmətli bibilər, gəlinizin ata ocağına bastığı qədəmləri mübarək olsun. Allah peşmançılık verməsin, xoşbəxt olsunlar. Münəvvər bibi, Fatma bibi, Pitmat bibi, bir daha təbrik edirəm. Ailənin yaxınlarında yaxına dəvət edirəm. Thank you.
Eşk olsun. Hey! Hey! Eşk olsun. Yaşadan insanlardır. Çok nümunevi, çok güzel iştirak ettiğiniz için teşekkür ederim. Pitimat, Bibi ve ailenin kiblegahı Cavatxan kişi. Haradasınız? Yakına gelin. Buyurun, buyurun Cavatxan. Deyir yaşamak yanmaktır, yanasan gerek. Hayatın meyanası yalnız bundadır. Şam eğer yanmırsa yaşamır demek. Onun da hayatı yanmağındadır. Cavatxan, həkim adamsan, bilirsən ki, şam yandıqca damla damla əriyir. Qaranlığı aradan qaldırır, həyatını işığa qərq eləyir. İnsanlıq da belədir. Namus, vicdan, qeyrət yaşadan hər bir bacı da qardaş üçün yanır. Onun balalarının xoşbəxtliyi üçün həyatın bütün
çətinliklərinə sinə gərərək, tək ki, mənim qardaşım, onun balaları dünyada xoşbəxtləri xoşbəxt olsun arzusu ilə yaşayır. Bax, bu baxımdan mən Pidimat bibini, ailənin rəhbəri Cavadxan həkimi, yetirmələrindən Adili Həcərlə, Elnuru Əsiyyətlə birgə alqışlayıram. Rusiyadan toya gəlibsiz, qədəmləriniz mübarək olsun. Qoy atan, anan görməklə sənin balalarının toyunu da görsünlər. Eyni zamanda Aynuru alqışlayıram İbrahimlə birgə. Qızı, demək Ayşəni Masalovla birgə təbrik eləyirəm. Arzum budur ki, bugün ucalan bu toy, bu büsat sizə, nəslinizə, Pidimat xanım, sizin yeganə qardaşınız, ata-ananızın yadigarı Məhəmmədin Kərmət xanımla birgə bir cəb ciyər parası, bir cəb oğlu var. Qoy onun üçün ucalan bu toy, bu düyün dünyada elə bir məkan, elə bir şirinlik, elə bir dadlı duzlu süfrə ucaltsın ki, baxanda fəxr eləyəsiz. Buyur. Təbrik edirəm, xoşbəxt olsunlar. Bir rişsəl təbrik edə gəl, etəqon etələk. Ete, təbrik edirəm, etələk, təbrik edirəm. Vəz ki, Allah xoşbəxt edək, yarabin. Allah sipaşmayın, çəqə etələk. Abi, mücədəcə arz əhmət gəl, cəsqını qoy qoy qoy. Xoşbəxt edək. Allah xoşbəxt edəsin. Bir daha salamlayıram, axşamınız xeyir olsun. Hörmətli məclis əhli, həqiqətən toy çox gözəl adət ənənədir. Bu həyatda bundan gözəl nə yoxdur ki, övlad dünyaya gəlib, bu günə çatdırıb, 20-25 ildən gəlib bu günü görürük. Görməyənlər də bu dünyadan köçən çoxdur. İndi hər kəsə qismət olub, bu gün Məhəmməd ataya, Kərmət anaya qismət olubdur. Abdullah, təbrik ki, ucuna. Xalab ümru, çorxozaq ki, Allah talasla, ye qısım o, mucay abertinim küylə, xalab ümru, mucay bacı xeyb, bezi qısmatı bu ki, və, dir, dir cilizi, alə cilizi, el nuri, dararu, nusavizi, razını yağar cilizi, muş təbrik görürsün. Thank you.
نصيغي تبريك وشنا يا ربنا الله غاي نصيغ بشو بيت سنب جهز خوشبخت لك بيغي نجال غاي لاتبات شراب بحبت بيغي خوشبخت ديغي جي بشن دونا دونا نجال ببالغي روح روح خاجق مش غوش مش شلا دي مش جي دونا دونا تبريك وشنا ساول واو
قاتل قوال بيت عمرجو نو اتاخون رقنتو خوشبخت ويغي الو ديشي از مسرا بشين خوشبخت وشين خوشبخت ويغي خوشبخت ريغي تبريك روشنا عدوس تبريك روشن خوشبخت ويغي اي ما شاء الله من هنا بقى ان شاء الله تصمد يومز يا صم مثلا تصم مثلا رو الله اسمي جو قسمتي يا الله دروا تشا سو صفاي جوسا هلا بس يونس سابا مش حضورتون رو Потому что я влюблен.
Buyurun benim, çok sağ olun. Abdu, təbrik görüşün, təvaz. Doğu kəbişim, dü, mundi ilincə xızansı, bir gəl ki, dəyə kuyulur, kəsi pikru hev. Xoşbəxtə reyəkimuz. Dəkə eşəm, rədə batıqa, Allah'ın mülaşınızı reyəkimuz. Rəqtun, qəhtu tubunu, gişi dəksiyonu, ələtsi reyəkimiz. Çahaysın sən kənin reyəkimiz. Xoşbəxtə reyəkimiz. Sen benim cümlem varım, yok benim yok kararım. Sen benim cümlem varım, yok sevrim yok kararım. Ne yazım senin baharım, sen olmasan ben olmazdım. Yazım senin baharım, sen olmasan ben olmazdım. Hey, hey, hey. Eşk olsun. Sana olsun bizden oldu.
deyirəm sənə bu gözəl balakənə nə vaxtunaq gələsən o vaxt hörmət görəsən qardaş qulaq as mənə bir söz deyirəm sənə nə vaxt bu balakənə nə vaxtunaq gələsən o vaxt hörmət görəsən bizim belə يا ربنا منك يزول خبرك داني بخيالي أوشان بيسان على سيرك موش إنت أكيد تابو خنا هو تبارك يروشين خوش بخت ليكي Thank you.
چرخال سختی. آل نیجر نزیواسی. الله سی رابین خالام عمر چرخال سختی کجی. آقا بیرسنا خطر باتم جیب جنوس بزنا. یا رابین جدیر باکی قیم عمر کجی. عدو درجیس برات. تبریک روشن خوشبخت داریگی یا رابین. بیرو. Aileler, oğlunu kızlı, gelinli gelinli, ailenizin yakınları, buyurun. Müzik olsun, sağ ol Karadana. Hey maşallah, hey. Yatıram o yanamda şükrü diren yaradana, korkuram sen olmasan o yanamda. Yatıram o yanamda şükredirem yaradana, korkuram sen olmasan o yanmara bu dünyada. Başucumdan sen olmasan ölerim, başucumdan sen olmasan ölerim. Senin adına yal çiçeğim, senin adına yal çiçeğim. Yine yine yan sene geldim, bir babişan bir gülşen.
güzel.
olsun. We'll be right back.
olsun. Çok sağ olun Ferhat müəllim. Bizim gözəl toylarımızın kralı. Allah sizi canınız sağ eləsin. Bu gözəl məclis əhlini salamlayıram. Hər birinə gözəl istirahətlər arzulayıram. Bizim bu ailənin gözəl yaxını Vüqar sizi təbrik eləyirəm. Təbrik eləyir. Əmi sizi təbrik eləyirəm. Məhəmməd əmini təbrik eləyirəm. Bu gözəl tacda əyləşən bəylərimizi təbrik eləyirəm. Onlara həyatın ən gözəl nazına əhəmiyyəti olan bizim birinci növbədə uzun ömür can sağlığı arzulayıram. Mən arzu eləyirəm ki, necə gözəl tacda əyləşiblərsə, elə gözəl taxtas kimi onlara həyat arzulayıram. Hər birinə gözəl mənəvi həyat arzulayıram. Sağ olun. Qardaş, mahamalardan bura gəlin, necə bir iki cümlə söz deyəm. Soçam xar bir sülxəli. Поздравляю вас. Гелим бүтүн гоблар мейдана, буйрун. Ва биздин Шабанын оğlу да. Rekhul be tahti, rekhul be tahti.
oldu. Xoşbəxt dəyəyək. Sadaq xərkəyək. Oğlu, uşaqlı. Dəyəyək. Hiksi bəyək. Sağ ol. Thank you.
Təbrik edirəm. Gözünüz aydın olsun deyirəm. Abdullah, gəlinimiz təbrik edirik. Allah sizi xoşbəxt eləsin. Ailə qurmaq asandır, onu qurmaq çətindir. Sizə bu çətin yolda uğurlar, səbr arzulayıram. Sağ olun, təbrik edirəm. Leyla,
خیلیای رسو کی جون بگینا ما تو هیچ کو درسینا رسو کی جون بگینا ما تو هیچ کو درسینا بود دیری با هر بقی گو خوی دی کم دل اسی سر دی موسی گو میکی دسا تو اره بود دیری با هر بقی گو خوی دی کم دل اسی سر دی موسی گو میکی دسا تو اره Sensiz hayatım olar mı?
bir gün.